Azərbaycan-Türkiyə qardaşlığı dərin tarixi köklərə söykənir. 1918-ci ildə Bolşevik daşnaq qüvvələri Bakını işğal etmək istəyərkən köməyə Türkiyə gəldi. Nuru Paşanın rəhbərliyi ilə Azərbaycana gələn əskərlər heç bir təmənna güdmədən canları, qanları bahasına Bakının işğalına imkan vermədilər. Ona görə də 1918-ci il 15 sentyabr Bakının azad olunması baxımından Azərbaycan-Türkiyə dostluğu və qardaşlığı zəminində müstəsna əhəmiyyət daşıyan böyük hadisədir. Bakının işğaldan azad olunmasının 100 illiyi ilə bağlı 2018-ci ildə keçirilən parad Azərbaycan-Türkiyə qardaşlığını bir daha əyani şəkildə sübut etdi. Bir millət, iki dövlət sözləri ilə bu ən yüksək səviyyədə ifadə edilir. Ölkələrimiz arasında qarşılıqlı hörmət bütün sahələrdə özünü göstərir. Ermənistan-Azərbaycan münaqişəsi dövründə ölkəmizə dəstək məqsədi ilə Ermənistanla sərhədləri bağlayan ölkə elə Türkiyə oldu. Bununla rəsmi Ankara dostluğun ən yaxşı nümunəsini ortaya qoydu. Azərbaycan-Türkiyə prezidentlərinin qardaşlığı və şəxsi dostluğu da burada mühüm rol oynayır. Vətən müharibəsində Azərbaycana ilk mənəvi dəstək də elə Türkiyədən gəldi. 2020-ci il dekabrın 10-da Bakıda keçirilən Zəfər Paradında Prezident İlham Əliyev ilə birgə Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın iştirakı Azərbaycan-Türkiyə Birliyinin növbəti nümayişi oldu. Salam, əsker! Hələ 100 il bundan əvvəl Türkiyə ilə Azərbaycan arasında imzalanan Qars müqaviləsi, Naxçıvanın muxtariyyət statusunun təsbit olunmasında və dövlətçilik tarixində necə önəmli idisə, Şuşa bəyannaməsində də eyni ilə mühüm əhəmiyyətə malik sənəd oldu. Dünya liderləri arasında Qarabağa ilk səfər edən Erdoğanın iştirakı ilə 2021-ci il iyunun 15-də Şuşada bəyannamə imzalandı. Bununla da müttəfiqliyimizin yeni mərhələdə inkişafı qanunla təsdiq olundu. İşğaldan azad olunan ərazilərdə əsasən Türkiyə şirkətlərinin çalışması, Prezident Rəcəb Tayyip Erdoğanın sözü gedən ərazilərə səfər etməsi, mühüm obyektlərin açılışında iştirakı müttəfiqliyimizin əbədi olduğunu göstərir. Əziz qardaşım, biz salmalıyım. Qarabağ torpağına xoş gəlmiş. Xoş bulduk. Xüsusilə də Qarabağın hava qapısı olan Füzuli Hava Limanının açılışında Azərbaycan lideri ilə birlikdə Türkiyə liderinin də təmsil olunması, açılışı etməsi münasibətlərimizin yaxınlığından xəbər verir. Azərbaycan Prezidentinin də Türkiyəyə səfəri çərçivəsində dənizin üzərində inşa edilən nəhəng layihə, Rize-Artvin Hava Limanının iki qardaş ölkə rəhbəri, Rəcəb Tayyip Erdoğan və İlham Əliyevin iştirakı ilə açılışı ölkələrimiz arasında münasibətlərin bütün istiqamətlərdə ardıcıl şəkildə inkişaf etdiyini göstərir. Dünyada qardaş xalqların mövcud olması ilə bağlı bir sıra nümunələr var, amma heç də bütün dövlətlər xalqların bu qardaşlığını, tarix, din, dil birliyi, strateji tərəfdaşlıq, müttəfiqlik səviyyəsində yüksətməyi bacarmır. Bu baxımdan Azərbaycanla Türkiyənin qardaşlığı dünyaya örnəkdir. Bununla dünyaya bəyan edirik ki, bütün tədbirlərdə Azərbaycan Türkiyə ilə birlikdədir. Türkiyə və Azərbaycan prezidentləri eyni fikirlə, eyni mövqe ilə çıxış edirlər. Bu iki ölkəni birgə mənafələr birləşdirir. Əminliklə demək olar ki, Türkiyə ilə Azərbaycan arasında sıx əlaqələr iki qardaş ölkəni regionun güc mərkəzinə və söz sahibinə çevirəcək. Buna qısqanclıqla yanaşanlar olsa da, hər zaman Türkiyə Azərbaycanın, Azərbaycan da Türkiyənin yanında olacaq.